Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Salam əziz dostlar. Gördüyünüz Trigin Deceptor qarğa burun. Mən burnuma baxa bilirəm, mən kamerama baxa bilirəm mən burnuma. Mən belə eləyəndə burnum şey deyir, rasplıf kitə olur belə. Bulanıqlaşır. Deməli, Trigin Deceptor kanala baxırsınız. Sağda Mag'ın burnu, solda isə xət çevir. Təsəzən oyun o boyda sinematik xərt, şey, kamera falan zırt pırt. Nədir, nədir Mag axırda burnunu yaxınlaşdırsın kameranın, burnunun içini incələsin. O, şey vur, elçini vur, LT. Böyle yaxınlaşdırır. Görsən, yani, üzr istəyirəm, bu mənim birinci günümdür, elə deyim. Çox işləmsən burada, de, çox iyi. Bunu götür oynayaq. Pul, təmizləyək. Bütün krişanı təmizləyirik, hə, demək olar. Deyir, sonsuza qədər vaxt alacaq bu. Haa, düz deyilsən, təzə gəlin. Gel, kömü ilə təmizləyək, təmizləyək. Vermir, axanın kinselardadır. Mənim yanıma xeyir, mənim yanıma, mənim yanıma gəl. Sola, ice, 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 ice. Haa, gördüm. İştə, maaşını artıracağım, iştə. Xeyir, get sağa. Gönətə durub baxıram. Gönətə durub baxıram. Gönətə. Mangut, kömü ilə. Küzgünüm. Burada Mag, keçən videoda baxdım, orada səni bıçaqlamağa çalışırlar, mən də durub baxıram. Bilirəm. Ya bu beş harda da tapmaq istəyə bilir orada. Harı, nə tərəf belə ora çıxasın, xiyar. Başlarını qatmaq lazımdır. Və tez bazar ora qalxarıq. Hə, və nətər eləyəsən. Mən bunların başını qatan deyirəm. Narahat olma, o mənlikdir. Yəni, sənlik demək istəyirsəb dəm. Nə özün sormusam bura, Mangot? Danış görəm bu xiyarın. Ondan danışmanın bir mənası yoxdur. Bundan heç birinə danışmanın mənası yoxdur. Bəlkə sənə başqa diyalog olacaq. Ey. Buradakı müdafiəçilərdən nəsə xəbərim var, nə mənim da deyir. Onların bir perivi olur, yoxsa nəm nədir? Yox, həmişə burada hər şey izləyirlər. Niyə soruşursan? Ey, deyir, nə qarırsan? Elə belə soruşdum. Mən, Naratun, mənə deyə bilərsən, deyir, hə, deyə bilərəm, amma deməyəcəm. Belə, deyir, hə, belə, işini gör. Yaxşı. Sizin diyaloğunuza. Baba, deyir, sən bir yeri qaçıtmısan, hə, düz deyirlə görünür, çox sağ ol. Təşəkkürlər. Burada görməmişəm sən daha əvvəl, ilk dəfə işləyirsən burada. Haa, və ümid edirəm ki, sonuncudur. Oranı yoxlamışam, Mag. Xiyarın fikrini dağıtmalıyıq. Qısaca. Ey, sən yenirsən orada. Sadəcə baxıram. Deməli, ikimiz də olmalıyıq. Deməli, bura olmalı. Deməli, nətəsə başlıq bu xiyarın qatmalıdır. Gözlə, qoy, axırıncı xiyarın danışın. Görün, bununla nə danışmaq olur. Bunlar da ağırır ki, qırır buranı. Çıxın işi oxşur, hə, deyir. Amma elə də pis deyil. Məzələnirsən. Bilsən, amma havadayıq. Buradakı görüşə bax. View. Və bitum nədir bilmirəm. Bitum şeydə qırırlar. Qır yoxdur, asfalt tökəndə qara var, o qara pof. Zəhər var, ayıqqabın altına. Hə, bildim. Gəl bu xiyarın başını qat. Deyən, bu xiyarla mən başqa şey danışıram. Qara xiyarla, şaqalatla. Çox rasistcəsində danışıram, başa düşürəm. Hə, mən nə istəyirəm? Rekord player yoxsa burdan çıxır? Rekord player. Kömək eləyə bilərsən, deyir. Bağışda, brad. Yəyana yer ofisdədir, deyir. Qiyməti nə qədəm, deyir. Burada pul kömək eləməyəcək. Ora getməyin ən rahat yolu, gərək səni çağırsınlar ora. Keşiş, baş keşişsin otağı. Müdürün otağına. Keşiş? Keşiş yox, səhv deyirəm. Sən keşiş deyirsən, xeyər, keşiş şey deyir, svişənlik. Başını bıraq, səhv deyirəm də, baş, rəis yoxdur, axrana rəisi. Axrana rəisin otağına getməliyik. Sualınızı baxıram. Deyək, köməklə bu xiyarın başını qat. Qəşək sualdır, nə ilə qatım xiyarın başını? Nəyəm, gəl yaxınına bir danış da bu xiyarın, görün nə istəyir. Danışmaq olmur axınına. Yoxlu da o.
Tələ, nəmnə. Get bak, sən oran. Sən baxa, sən baxa bilirsən. Sən gör, sən baxanda nə olur? Sağa get, sağa. Eləmişəm, baxmışam. Get başın qat xiyarın. Hala. Allah, bax, ağzını sən girəm. Əlini soxdu sənin mədənədi, qal. Necə çıxdı? Yox, yox, burada nəsə tema var. Buna bax, bura çıxma. Məncə gözlə bilən buranı təmizləyək. Bəlkə buranı biraz təmizləsək, nəsə olacaq? Aha, deyəsən biz ikimiz danışmalıyıq burada bunu təmizləyək. Gəl bura. Aa, qırmaq olur. Bak. Gözdə də gör. Gəl bura, İndi ağlına gəlir onu qırmaq. Baba yazılıb orada qırmaq olur. Qırdamı? Gözdə hələ ki olmur. Tam amortizasiya. Gördün nə tər qırılır? Məndə olmur. Brat, kant şey yoxdur. Gözdə. Soskanı tərpət biraz. Jə mən qırdım. Aha. Ay xiyar, məsələ deyim, məndə orada yazılmış düymə, amma düyməni basmaq olmurdu. Hə də, basmaq üçün soskanı tərpədirsən, targeti dəyişir. Abi! İndi bu, gəl lən bunun 5-ci nöqtəsinə soxmağa bunu. Hə, deyir, qırıldı, deyir. Göt nasıl? Deyir, göz də burada yaxşı. Ooo, bəxt. Davay, çıx, icazə verirəm. Ha, so, sən dursa, ona bax, onun duruşuna bax. Qalx yuxarı xiyar. Tüs sən sətli, yavrıca. Tüs yuxarı. Davay. Dən, yox! Ha, yaxşı. Küçmədim, niyə tərsin oldu? Ya, sən çıxmalısan, yəqin. Hey, nə qarsan orada, deyir, baxıram ətrafa. Gizdən amıq. Təzə süpürgə gətdim, sağ ol. Ha, sağ ol. Davay, get işte. Yani yine qıra bilərəm gedib. Gedim deyim ki, yine de yatsın. Tapdım. Bir de başını qatmalısın bu xiyarın. Kimə düşə bilirim. Gözləmə nə deyir? Gözdə ala düşmə. Ala mangol. Düşmə. Gözdə. Bilədir, bura baxırlar. Bro, buradan ora gedə bilirəm. Elə ki, bu xiyarın başını qatasan, bax bu birisinin. Bu xiyarın başını qatmaq üçün... O birisinin, o sözdə duranı. Gözdə. Amıq. Hey, bir şey soruşa bilərəm deyir. Öptüm. Po... Həbsxana axranik olmaq necədir bir şeydir? Ağıllısan sən, bilirəm nəsə sual verdi, yadımdan çıxdı. Oxuyanmadım. Nə olub, niyə özün belə aparsan? Yaxşı, bax. Burada təsadüfən nələrsə olur da. Sürüşə bilərlər. Başa düşsən? Bilə, bura bağlıdı. Nəsin, kömək elə bilə. Nə oldu? İçəridən qapı bağlıdır. Kim elə? O biri tərəf. Gördüm hə, sən Rojan gördüm. Negerdən biraz sonra. Pis sözlər işlətmə. Negerdir, nə xiyar? Gəl, YouTube mənim ban eləyirmi? YouTube söz görə ban eləmir, Twitch ban eləyir. Hə, YouTube da ban eləyir, kim bilir? Ban eləyə bilər. Nəsə bu xiyar vermək qaldı. Aha. Hə, nə oldu? Bo, burnun nə yekədə sənin? Tak. Qəşəm bir şeydir, xoşma yox. Sən də yox edəsin. Aha, türmədəyik. Sabınımızı gətirirlər mi? Hey Leo. Sup Fred. Got something special for you to read. Sağ xüsusi kitabım var oxumaq üçün deyir. Ümid edirəm xoşuna gələcək. Xiyar tərcümə elə də sən dialoqlarındır. Kirim qaçdı gözdə. Tup. Çıxca bə. O. A. Nə var maliyyəm ki? Ooo, X bas. A, baxırsan. A, bax, adam gəlir. Öpdüm. Yes. Aa, sən bunun üçün lazımsan, bunun üçün baxırsan. Ha, fikrini yayıtmalıyam. Bağışlayın, nə?
Kitabım var. Yata bilmirəm. Kitabınız var, oxuya biləcəyim. Mən kitabxanaya çox girəm. Ged yatmağa. Bizləm. Mən nağardım ki, sən saz deyən vardı, sox o dəmir ora. Mən də xiyar şey elədim. Doy bir dilə. Gözlə. Bu dəfə şey eləyərik. Mən bu səhər dayanmışdım, xiyar dayanmamalı idim mən. Tez ol, tez ol, tez ol, tez ol. Davay, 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 davay. Davay, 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 davay. Bəlkə gələk gözləyərdim, bir keçsin. Yo, fikrini yayındıracam indi, bax. Üzür istəyirəm, nə? Aha, əlavə şeylərim var. Əlavə dəsmallar ala bilərəm, prostinzad. Gözə qoy keçsin. Gəlir. Hə. Salamus. Nə arsən deyir bu vaxt? Heç neyləmirəm də, nə istəsən, Bu biri keçsin, qutarsın. İndi ikinci mən yayındıracam fikrini. Ə, gözdə, arxada. Salam. Keçdə baxmıram sənə. Bu, gör bu xiyardan sonra heç kim gəlmir ki. Hə, sən yatmağa get. Yaxşı. Ay, gəl baxıra. Nədir bu? Fuzdu, hara qaydırsan? Gör, biri gəlmir ki, öbür tərəfdən. Görmədi xiyar. Öbür tərəf. Baxıram öbür tərəf. Davay, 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 davay. Öbür tərəfə də baxıram. Fuzdu, hara qaydırı ya. Yaxşı görmədi. Nətər görmədi o? O boyda onun tazı yerindən tərpətdən. Mənim ora. Hoppa. Poxumuz bura gedir. Brat gəlir. Sən tərəfdəki də gəlir. Sən tərəf... Yox, gəlmir. O biri gəlir, o biri gəlir. Bizinə. Mən tərəfdəki gəlir, mən tərəfdəki gəlir, gəl. Gördüm. Vozluq gedə vozluq. Baxmadı indi. Gəl çəksin. Bir saniyəm var deyir. Atmayın vur, atmayın vur, atmayın vur, atmayın vur. Cancel, cancel. Ay, indi başqan qatmağın mənası yoxdur. Hə, yaxşı, gedir onsuz da. Yatıram, yatıram, əlsək. Yaxşı, yaxşı, yatmaq komanda sağını. Yorğun deyirəm, süpürü burdan. O biri tərəfə bax, o biri tərəfə bax. Gəl bir, həfz, zor. O birisinə bax. Baxıram. O birisinə, o birisinə. O birisi onsuz da gəlir oradan kuru-kuru qaydır. O birisi başdakinə baxıram, sən tərəfdəkinə. O birisi bir də bax, birdən üçüncü gəldi. Üçüncü oradan gələcək? Yox, ə, gələsi deyil. Uğraşlar bilim. Sən nə varsan, niyə orada? Gəlir, ə, gəlir, gəlir, xiyar gəldi. Xiyar gəldi. Adam düz dur, bağlı, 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 bağlı. Of, sizi qutardıq. Bunu Vincent vermək lazım indi. İndi yoxdur, indi yoxdur, gözün qabağında yox. Təsasən, axıra nəyə versən ki, ala bunu böründəkinə ver də. Temadılar, Yatmağa get. Ok. Gözü gör, öbürsü, öbürsü gəlir, öbürsü gəlir, eləmə. Bu da vozluqdurlar, baxma, baxma, çıx, çürə qoy, danışmasınlar. Gedirəm, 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 yatmağa get. Tek. Nə istəyirsən, get də ala. Öbürsü tərəf gəlmir, öbürsü. Hə, davay, yo, davay, ver, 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 aləti ver. Pozduqları. Ha, indi eyni şeyi mən eləyəcəm. Hə, ooo, zor. Gözü baxıram. Başlat, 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 başlat. Uyda, çox axmaq şeydir bu. Gözdə bu biri gəlir. Gözdə hələ yox, indi yox, indi yox, indi hələ ki, hələ ki, hələ. Elə, elə, qutardı, qutardı, qutardı. Gəldi, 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 bağlı. Vuzduq. Heç nə olmayıb. Dolam. Sizə deyə suyun, ünitazın suyun çək, bilənə baxım görəm. Gözlə, eləmə, eləmə. Bu xiyar işimi görəm. Aa, gəlsin, bu xiyar mənlə ancaq danışıb gedirək. Eləmə. Fikrini yayındır da, ay sağ ol. Gözlə, qoy biraz. Tez ol, elə, elə.
Hobbisinə bax da. Baxamıram. Saat nə qədər qazanırsan? Tez gəldi, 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 tez ol, tez ol. Gəldi, gəldi. Ay, yox, sən amıq. Mən hardan bilirəm sən tərəfə fırlanacaq o? Mən tərəfə. Deyirəm, gəldi axı. Nağar mıyım, gec dedin. Gec demedim. Neyse. Ha, şu məndədir. Özde, başladı, başladı, başladı. Yox, elə, hələ ki onu elə. Yox, eləmə, uca üçün gəldi, uca. Yaxınlaşdı, uğraş. Dur, amıq. Yaxınlaşdı, deyirəm, karsan. Salam, bilək. Hello. Məndən nə istəyirsən, abala? Məndən, bax, məndən nə istəyirsən? Bax məndə nə isə, mən önce qutardım, unitazımı dəyişdim də, əlçək. Elə, elə, elə. Amıq deyil o birisi, xoşuma gəlmir ondan. O birisi də bax, gələsi deyil o birisi tərəfdə ki, o birisi gəlir. Bur, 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 bur. Ay, ikisi də uğraşdı, bir də baxdım, gəlir. O birisinə də bax, ay, sakisinə də bax. Elə olmaz. Aha, görsən bu buradakı uğraş görsən yaxınlaşır. Elə tez ol, tez ol, tez ol. Sö, bağla, bağla, bağla. Ha, görsən, görsən, deyirsən o birisinə bax, bu birisi də uğraşdı. Vay, sən öl. Salam mələk. Nəsin, hə? Yatmıram, ha? Fikirləş ki, bu boyda həbsanada bu boyda səs küyüsü alırıq, bir nəfər tutmur temanı. Sən ol. Bu, o sahi işin demədi, mənə gəldi, ilişir. Səndən xoşu gəlmir də, sən burnun yekədi ona görə. Aha, bu buraya gedən sonra bitirəcəyiz zato. Aha, aha, istəmirəm danışmaq, get. Ay, öyle. Mən küncdəyəm, mən küncə qoyulur. Qatmıram, qatmıram başını, get. Qıb baxsın, sənə tez bazar geçsin. Mən küncə qoyulur. Çin, divardan danışırsan. Davay, səhvdən başla. Acoz da, ay, bilib. Birisi də gəlir. Gəlir o. Pox yer. Biraz tıkla, biraz tıkla. Pox yer. Gəldi qutar, gəldi, gəldi, sənə gəldi. Pox yer, ha, gəldi sırası. Batırdın. Brat, gəlməyi pox yeməyini dəyişmir. Biri o birisinə mane deyil. Yatmıram. Bax, sahi işin demədi, babam nə ilişəcək. Ay kişi, sənin burnun yekədi ona görə. Davay, başladı gözlə. Getdim ama. Elə, elə, elə. Elə, elə. O tıklamaq lazımdır biraz. Yadındadır, yadındadır mən voltda pulsuz şey qazanan adamam, sən deyə çatdırılma. Vur, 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 vur. Prosta bu animasiyası var, animasiyası bitməmiş, tez şey eləmək olmur. Yox, vurmaq. Obisinə bax, obisinə bax. Aslında. Görür ama tez ol, ama tez ol, çatdırasın, çatdırasın, davay. Yox, o şeyi də qırır axı. Animasiyası var, qırmaq animasiyası. Okey. O biri də gəlir, yox, o biri gəlir. Risk eləmiyim də, bura qədəm gəlmişəm. Tez bax, get də, qurban ol. Bax yenə. Olur mu uzanın kimə əl çəksin danışmasın məndən? Yox, olmaz. Keş elə bir funksiya olsaydı ki, tez getsəydi. İstəmirəm. Tiyirəm, baxma. Əslində məndə kelə dedi də, dedi tiş eləyib atıram. Day, day. Getdi. Bitir. Bitirirsən, hə, vəsiyon. Çıq, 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 çıq. Vəsiyon, qaçdıq türmədən. Hə, bu nədir türmədə? Hey, Leo. Hə. Hazıram. Əla, gözləyək ki, işıqlar sonsun. Vəsiyon, oyunu qutardıq ki, bölümdə. Hə, yox. Sən də dəl deyil. Nə amma bu qədəm tez. Hələ çöl, hələ çöldə də olacaq da oyun. Bilmirdin? Hələ biz çöldə olacaq. Çöldə olacaq dediyin nədir? Qaçanda da, yəni bizim damımıza düşəcəklər. Ay da, nifrət eləyirəm elə şeyə. Niyə ki, xeyr? Damımıza qaçmamalıdırlar. Özür baxın. Xoşuma gəlmir arxamıza nəsə qaçanda oyunlarda. Ona görə Atlas oynamıram. Bunlar polislər, zombi deyirlər, mol. Mol, mol. Bir dənə mol dedi, deyim. Fu deyir, iğrənzdir bu. Qaçdıq, qaçdıq, qaçdıq bala. Getdik. Gözlə, popumu ilə, haha. Leo,
Elə onu soruşmaz idim. Axırıncı dəfə nə vaxt yumusan arxanı? İyidən öldüm axı. Görürsən, orada nə axı dəfa var, nə də tuvalet kağızı var. Türmə də bura. Sən də elə qoxuyur, narahat olma. Elədiyimiz söhbətin. Öləcəm, yox ölməyəcəm. İhtəksudan ölmüşsün yadında, orada. İhtəksudu ilə, stre ilə səhv salma da sən. Yəni, sən nətər qaçırsan? Şey bas da, L düyməsini. Nətər düşün burdan? Ha, şov, ha, bildim. Trigger bas deyilsin. Trigger deyil, L'dir, yəni L düyməsi. Sticky. Stick, nətər düşək? Trigger nə idi? Stick finger. Coca baxanlar bildilər. Nə görürsən, heç tutmadın temanı. Coca baxmamsan. Yox, giş kimi dedin, ona görə görürüm. Elə deyilər, sticky finger. Durun öbü çirətdi. Bu niyə qırıq? Sənin götünə soxmağa. Çəkil. Hoba. Davay. Ala, davay da. Çeş de xiyar. Hadi gözlə də fikirləşirəm. Aaa, əzildim, doğrandım. Ayaqsız sevdim. O heç məni o heç məni öldürə bilərdi, bax. Ona da zarafat etdim, dül də. Eşitmədin. Deyirəm, ucu iki ayağın var. Qəşə zarafat idi, come on. Çatmadı. Yəni bundan əvvəl 3 idi, indi ucu iki ayağın var. Ən... Xiyar, çəkil. Yox, çox aydın zarafat deyildi. Məncə çox aydın idi. Yenə qara dərli olsaydım, yenə deyə tutardım o zarafatı. Deyiləm axı. Tez ol, bu da fenomen. Tez ol, tez ol. Davay, deyə feni söndür də bırak. Feni zat söndürməyəcək, polisi çağıracaq. Mırta vurum. Haa, feni saxlamalıyam ha. Gözlə baxım. Bu nədir ola? Fenin bu külçət elə hanı? Həbda. Sinan. Vso, bütün türmə pox ilənəcəkdi. Ventilasiyanı söndürmüşəm. Kəvvəl ilənmir. Elə danışırsan, elə bir gündə gəzirsən orada. Turbanı bıraxmalıydım dəqiq. Hə, neynirsən turbanı? Davay. Vso. Vso, oyun qutardı uşaqlar, izlədiyiniz üçün təşəkkürlər. Türmədən qaçdıq ikinci bölümdə. Dit olan. Ha, aşağı düşmək üçün nəsə lazım deyir. Gözdə görüm deyir. Tərcümə elə də amıxı sən. Valla fikrim getdi. Yoxla bunu. Mən subtitrənim getdi. Subtitrənim anı. Elə gəlir ki prastin. Biz otağa girməyə yolunu tapmalıyıq. Mənim subtitrənim anı. Sən bir dənə tərcümə elə də mən boşum sundurum. Çox asan səslənir. Amma deyir ki, problem odur ki, həbs olanları ora buraxmırlar. Nəysə, ora çıxmağın bir yolu lazımdır bizə. Afşo. Onun içində, tereşkaların birinin içində gizləmək lazımdır. Və sonra nə? Deyir, axranik baxandan sonra şey aparacaq, patsopka aparacaq. Otağa geriyə. Aha. Deyir, hoşum, o mələfələrin altında gizlənsək, bizi tapmayacaqlar. Aha. Möhtəşəm, möhtəşəm, möhtəşəm. Biz burada dayandırırıq, yarım saat keçdi, yoxsa... 26 dəqiqə keçib, 15 dəqiqəsini deyib gülmüşük. Getdik. Sən nə qarmaq istəyir? Otağa giriş əldə elə, yaxşı. Deməli, söhbət nədir? Buradan pal-paltar yığmalıyıq ki, özümüzə yəqin kəndir düzəldək oradan aşağı düşmək üçün. Onu da eləmək üçün biz nə qarmalıyıq? Bütün paltarları yığıb teleşqanın içində doldurub aparmalıyıq. Aparından sonra da gizlədəcəyik. İndi biz axtardığımız belə başa düşürəm ki, paltar axtardığımız. Əminəm ki, təmizdir. Lab təmiz deyil. Əminsən? Hə, mikrobdur. Xəstəlik ölümdür. Xəstədir. Xiyardır bu. Yaxşısan xiyar.
Hə, sadəcə bu kiri yığışdırmaq istəyirəm. Ay. Sən yaxşı deyilsən. Bu kimdir? Xiyar. Hey, o teleşkalardan biri lazımdır mı? Hə, aldın və nömrən zəhmət olmasa. Vincent Moret 3465. Vincent. Yox, burada Vincent yoxdur, özür istəyirəm. Bağışda. Nənən qalsın ağaçda. Nə? Bağa, deyirsənlə razılaşa bilərik. Sənlə deyirəm, xiyara, yesişdə ona deyirəm. Yəni, dəyə bil. Elbəcəm, mənə qışqırırsan nə? Deyirəm ki, yəni, çeyləmə, səbirləşmə, sənlə deyirəm. Ona demirəm, deyirəm, ya, o nə zarafat edirlər? Könə zarafat, nənə əvəzində başqa söz də ola bilərdi, o, nəm dedim, nənə deyim də. O, bir sözü, şey, ciltmək falan. Nəmə? Deyən, Allah, bu, mən bir sən nə qardım, bu kişiyə pul verdim, bu mənə bıraxdı bura, teleşka verdi mənə. Mən bu xiyar kimi qaçırım paltardan. Bu nə, şey, detski nağıl kimidir, buna pul verdim, bıraxdı onu, şeylədim, düzəldi, bu nətər olur bu? Aha, paltar, paltar, paltar. Bura, içinə çoxlu şey yığmalısan ki, paltar, ki, ikimizdən biri ora gizlənəcək. Bilirəm, eləyirəm də. Yıx paltarı, bu yıx. Vso, doldu. Nətəsə? Yox, ə, dolmadı. İçi boşdur. Mən daha çox paltar tapmışdım, burası maşınkalara doldurmuşdum. Ha, deyir ki... Ala, ala, ilişdim, burada qaldım, ala! Ha, yox. Bug oldu. Hə, qapı arasında qalmışdım. Ha, bu paltarı yıldı. Vso, gəl gizdən amıq. Gizdən. Burada tutulmamaq. Ha, gəl arxaya, orada gizlən. Gəl amıq. Gəl dal deyil, aparım səni gizlədim. Ay, sağ ol, ay, sağ ol. Ay, maladis, ay, maladis. Gir amıq, gir. Çıban belə. Hop. Burada pox ilənir. Ağzın iyisidir, burnuna vurub qapalı məkanda, ona görə gəl. Tak, gizlənirəm, baxıram. Baba, mən görə də görəm hər şeyi. Amma o qısam. Sus. Sağ çivə, sus demədi. Shut up, sus, shut the fuck up desək, deyərdim, hə, düz deyirsən. Hə, indi bu bıraxır, hə? Hə, indi yoxlayacaq gizdən, hə, sağ ol. Salam, ələküm. Siz o qədəm dubsuz ki, onun üçün adam keçirirəm, xəbəriniz yoxdur. Hə, baxa görə nə var. Yaxşı, baxa görə nə var. Qırıl, davay deyir. Ay, bilin, indi sənsiz ətər baxadım. Bu nə qədər? Aparın da mələk su. Nə qədər sən deyir? Davay işdə yed amıq. Maşın xarabdır. Problem var maşında, işləmir o tərəfdəki. Hə, problem nədir? Ay, xarab olub, bilmirəm. Xarabı oxşamır, yalan danışma, davay ged işdə. Aaa, gedim maşını xarab edim, gəlirəm, onda qız ziyan vurum. Deyə, mən elə gəl ki, maşının içində ütü zad atmalıyam, xarab olsun. Aha, mən paltarla burdan çıxdım. Hala gözdə, ara çıxsan. Ay, ay, görəcəksən, amıq. Di get. Di get. Söyüş sevməksik. Nəsin sənə isik? Deyəm, mənə elə gəlir ki, maşını xarab eləməliyəm, gözdə. Gözdə maşını xarab eləyim, hamısı başı qarşıcaq. Burada da mən nəyisə söndürə bilirəm. Nədir, bilmirəm. Nədir bu? Qoy görək, baxın, bir də qurtalayım. Vincent olmadan oraya qalxamayacağım, nəyisə. Sənə axır ki, bir xeyir gələcək, təəssüfdən. Yenə xarab olub. Burada gülən bir nəfər, ilk dəfə də görəm, hə? Hə, bu həftə buraxılacaqlar mən ona görə, hə? Zor deyə. Ailəm var çöldə. Nəyəsə. Deyəm, mən ağırmalıyam ki. Ama sən görəm burdan, bozduq. Mən də görəm, mən görsəm, burada dava olmalıdır.
Mən burada səni gözləməliyəm. Hey, get öz çeleşkanı götürə, yaxşı bağışda. Vincent. Nə var məliyəm? Vincent. Vızdıq. Qırmalısın maşını demirdin. Qırdım da birini, xiyar getdi ondan başını qatmağa. O birini də qırım. Da deyəsən dava salmalıyam. Aha, mən buranı açsam nə olur? Ya nəsə eləməliyəm burada mən görəsən. Açıl da vozduq qapı. Gözə görüm nəsə eləməliyəm. Bununla yox da, bunun bağlı bunu danışdın önce. Hə yox, axıra qədər danışmamışdım. Aç da. Aç da xiyar onu. Paltarı götürməlisən, maşınısına qoymalısın, sonra qırmalısın, yox? Qırmışam maşını, birinin fikrini yayındırmışam. Bir dəqiqə. Bura git, sağa. Sağa. Ay, sağa. Danışma ona. Gözüm, nəsə sual verirəm, gözü görüm. Sual verə bilərəm. Görürsən, başım qarışıqdır. Yaxşı qırıl buradan. Baba, ikinci. İkinciyə bas. Basta ikinci ya. Buna mı? Atır baxır prosto içine. Yoxdur orada işine. Bəs o zibil qabını basında ne olur? Zibil qabını götürünə görmüşsən birini xarab eləmişəm maşının. İkincisini yeləyəmirəm. Yoxdur çünki xarab eləyəcək işine. Nə tər? Sənə götür zibil qabını ikinci tayını xarab eləyəcək. Yaxşı götürdüm gözlə. Bax. O mənim qaqraz bayaq keçdiyimiz yanına. Bax bunun içine içine qoymaq olmur. Bax bunu. Bunu da olur. Görsün X yaranmır. Maraqlı. Ay kişi bura deyil de deyirəm sağa. Birini xarab eləyirəm. O birisi polisi de dava salıb fikrini yayındırıram. Burada bayaq provok düyməsi var idi. İndi yoxdur. Peki polislə danışmalıyam. Görsən yoxdur. Məncə ikincinin də başı qatılmalıdır. Bilirəm, baş qatılmalıdır. Bir dəqiqə get həmin şeyin yanına. Bayaqkinin. Bayaqki maşınkanın yanına. Bir dəqiqə get prosta. Ha, bak provok. Ha, maşın zor da deyir. Bir poxa yaramır, mən soruşsam. Problem nədir? Problem odur ki, bu pox maşınlar hər həmişə xarab olub. Problem nədir ki? Ha, xarab olanda polis üstümə gəlir. Aha, məlişir, gözü görürüm. Məh. Aha, aç eyes. Mənəm burada. Ha, bağlıdır. Salam Vincent, götün görürüm burada. Aha, bu xiyar. O birisini qırmaq olur deməli, o birinci maşını. Bu yaxınlarda olan. Yox, burada deyirəm də bir dənə xiyar olmalıdır, onunla dalaşırdım. Niyə dalaşmıram bilmirəm indi. Ha, budur. Mən sənin tərəfə də baxmıram. Marşı okeydir orada. Sevdim, bir dənə yoxla və o maşını aç. Bir dənə prosto yoxla da. Hansı maşını? Açır içinə baxır da prosto. Bağlayır sonra. Ha. Dəqiq bağlayır. Sırazı. Okay. Əgər bağlanmırsa deyərdim, bəlkə yeri açmaq olar içində. Yo. Mən zibil qabından əks eləmək lazımdır. Bir dənə zibil qabını götür əlinə və biraz gəzdi otaqda. Əslində ola bilər, gözü qoy götürüm. Ha, bəlkə kimsə başına... Ha, mikrob gədə hansıdır? Ha, doğrudan. Onun başına zibili tökəcək, gözü görürüm. Aziyyat, bu da özel, özel zibil de deyil, bu. Paraşok. O biri. Paraşokdur bu. Bu deyil. Bırak, get. Paraşokdur. Bu niyə donadona gedir? Sən də donadona gedir öz qəhrəmanı? Yo, yavaş-yavaş gedir, bir babasil olub. Mənə donur, animasiyalar, bir qırıq-qırıq. Budur, bax. Bozduq gedən. Bunu da olmur. Qoymaq iş nə olmur. Gözü bək dalaşmaq olur bundan. O? Hey, kömək edə bilərəm. Yox, deyir. Aha. Kömək eləmək istəyir. Bu xiyardı. Konkret baş xarabdır. Belə olsun, çırpsaydı qan zor olardı. Sanır. Ama şikayet edildi axı bizi sonra. Mesela o. O qaçacaq burdan. Ne bileyim sen?
Qaçana qədər planlarımızı poza bilər də. O birin yanına ged elə. O bayaq kimə dalaşır, nə teleşkadan ötürü. Ə, yox, yox, bir poxa yaramır. Ben onda bu zibil qabı nə üçün lazımdır? Nə bilim, hə? İlişdik qaldıq oyunun. Bir dəqiqə, qapıyı apar, qapıyı apar bayaq mən açdığın yerə. Al, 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 ye. Al. Bu deyil, bu deyil. Mən tərəf... Qoymaq olmur ya bura, heyf. Bax, get düz, orada sağa. Ay, yox, ora ne... Bax, ne inirəm bax orada qapıda bunu? Bir dən məntiq deyiləm, bax, bu ne inirəm qapıda bunu? Bəlkə nə tərsə... Bəlkə nə tərsə almaq. Bunu aşkör elə, bu xiyarı aşkör. Maşını aç burası da. Bəlkə məlləfəyində nəsə eləmək lazımdır? Yox, yox, indi atacaq içine. Bozduq. Bas. Bəlkə çoxlu-çoxlu maşını qoşmaq lazımdır ki, nəsə qırılsın. O da variant deyəsində. Bax, fikir verir, çünki bəzi bütün maşınları qoş görək. Bütün maşınları qoş görək. Nə bu moda variant? Mən qəhrəmanım, bəlkə mən qəhrəmanım nəsə eləməlidir. Mən narlı prosesində olmalıyım. Sən qəhrəmanın ağzına pox, sən qəhrəmanın prosesi gedib orada məlifə uğursun. Da kim olmuşsan, hə? Prosesi mən hara aparmalı bu məlifələri, mən o maraqlı. Və mən heç nə eləyəmirəm burada, çünki sən lazımsan mənə burada. Yoruldum ya. Və niyə o qədər burada varsa? Şamburam tema. Bir xiyarın birini yayındırmışam da, bəlkə pisi öyle budur ya, lazım olan. Aa, buradan açılır qapı. Bak, xiyar sen sen. Sus sus oyunu xiyarı et. Çünkü yaxına gəlində olmur da uzaqlaşan da açıldı qapı. Basma mənə buradan bura. Sən öl deyirəm, sən öl deyirəm. Moddan düş özün öl. Ciddiyəm, valla ciddiyəm. Bayaqda nere bilən problem məndədir. Sən nəmə bu xiyar. Bura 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 bura. Al, sən öl deyirəm, ciddiyəm. Bak videoda baxarsan yaxına gəlində x yox olurdu. Uzaqlaşan da açıldı. Bura gəl, mağazdı. Mən də mələf uğurayım da bir dənə. Davay. Nə qarıq ya, biz qalxır yuxarı. Nə cəb qırılmır ala bu elə bu klişədir. Davay ver, ver da ver amıq, mələfə ver. Al. Ala. Ala. Bu o şəkil o var, nə bilirəm. Sənə ver, Renesansdakı şey. Da Vinci, Da Vinci-nə insan yaradılışı nədir? Nə qarım indi, xiyar ver də onu. Ha, ah, vse. Bak onu da post. Loxsa, niyə? Onu preview'ya qoyarsan, onu preview'ya qoy. Babat moment idi. Ver gör. Bu oyunda bütün babat momentlər elə durmal kimi baxmaqdan yaranır. Üç dənə bəs idi. Yəqin bəs idi. Just that? Just that? That's all? Man, that's all? Gö indi bir gün keçdi də qayıdırıq bura, hə? Hı. Gecə vaxtı da indi şey. Hə. İndi işte, sən tərcümə eləməlisən. Hə. İşləməlidir. Davay deyir, ümid eləyək. Buna ümidlənək. Bir iki dənə kiri tumanından qaçırıq türmədən. Ay, 3 dənə elədik. Nədər bu qədər çox oldu? Mənim tumanım kimi də bu dartılır bura 5 razmir. Tak, mənə burada götürmək olur. Aa, baba polis baxır. Aa, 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 gəl bura, gəl bura. Nə polis ha? Aa, nə? Gəl bura yanıma. Əziyyət çəkən kişi səsləri zat. Sən. Hazırsan düşməyə? Haqqı, qap qaranlıq deyə işıq lazımdır. Ay, o özün birinci. Vecmə ki. Yaxşısan. Deyə bizə işıq lazımdır. Fanar axtar. Gör işıq tapa bilsən deyir. Mən koram, mən hər şeydə bomba görürəm, qərətini necə eləyim. Heç bir pox görmürəm deyir burada. Əslində görürəm, yanını basıb alıram.
Görürüm de, niye yanına basıp Brad, alırsan? Sen görürsen de, sen elə ayarlamışsan ki parlaklığı. Ama görünür her şeyde, bana ışık buradan vurur. Fumla bu su poxu, değil, iğrenci. Tabii ki iğrenci olacak, poxlu su da. Poxlu suyun içine girdim, ben oldu her şeyi görürdüm bayağıdan. Kim dedi ki istemiyorum girmek poxlu suyun içine? Sen de poxlu su aktarır değil mi? Vabşı tersine pox hemşi təmiz su aktarır. Kirletmek istedim. Burada ona xiyar tersine. Poxun məntiqini təhliye edersen sen, məzələn sən de. Yani poxun məntiqi olsaydı, beyni olsaydı el eləmək istəyirdi. Hara qaçsan, bura gəl. Ağıllı göt. Aha, bura bağlıdır. Nalarım, bəlkə sol tərəfə vurur, deyir bağlıdır. Get ventili yoxlu. Ventili var, bax orada get. Sağa deyir amıq, get. Arxanda. Poxlu suyun səviyyəsini qaldırsan. Sən burdun nə yekə də? Tərcümədə deyir ki, bax su gedir deyir. Bəlkə bax gör çıxış yolu var. Deyən ayə gülməli olan bilsən nədir? Bu boyda türmənin suyunu dəyişirik, nə bilim, su sisteminin içinə pox qoyuruq, ventiləsənin içinə pox qoyuruq. Məlum məsələdir ki, 2 gün keçib də üstündən. Heç kimin vecində deyil. Nə eləmək istəyir bu? Hadi düş aşağıda amıq. Suya? Ha, yoxdur su çünki. Ha, su. Fu. Pox iylənir deyir bu. Pox iylənəcək də mən bozdur. Deyir, poxludur da su, deyir, gülməli olmağa çalışırsan, deyir. Yox, deyir, sözün əsr mənasında poxun üstündə gedirsən, deyir, cəhənnəm ol. Tərcümə elə xeyrimi yeməsən onun üçün tərcümə elə. Nə olacaq ki, mənə tərcümə borcum var, arada mən tərcümə eləyirdim. Çindim poxlusu da. Burada bir dənə ventil var da, çünki ona görə. Ay, lightsız ventilə durub buranmırsan, fozluq deyə bu adam. Ay, be. Hardan bilirsən ki, hansı tərəfə lazımdır şey vurmaq? Gəlmir ışıq. Xiyarsan, sağa eləyirsən, getmir, sol eləyəsən. Əslində, həmişə sağa olur. Deyə, neyə, mən buradan ara gedim bəs? Düz gəl, düz gəl, düz gəl. Düz. Ay, gördüm, sağ, o tərəfdə mənşik orasın. Gördüm. Mən də yanından çıxı ki, bu qaça bilir. Buna bax, buna bax. Görmürəm deyə, heç nə eləyəmirəm. Buna bax, buna bax. Buna bax. O, gücüm arttı. Brat, şeysən də, eskanorsan da. Günüz olan kimi gücün artır. Ah, Seven Deadly Sins-ə baxmamısan, axı, temiran tutmayasın. Sən Cyberpunk'a baxmamışsan, qərət nələ. Sən də George, ayda mən baxmamışım George nəyəcə. Mən deyirəm, bu da prediyam eləmək istəyirəm mənə indi. Fonark verir. Yox, sən bayaq George'un söhbətini elədin, sonra dedin tutmayasın. Mən indi Seven Deadly Sins elədim ki, sən tutmayasın. Baxanlar bilir söhbət nədəndir. Arxada qapını aç, qoy mən də keçim amıq. Olur. Burada da içəri. Gəl, gəl. Ay, shit. Shit-i hamınız başa düşdünüzmü deyirəm? Shit. Özə qoy gəlim sən qapını açsın. Shit-də duzlu shit. Gəl. Shit. Olmur da get. Bu işlə məldir. Kişi kimi məntiq işlətdi də bir nəfər hansısa oyunda götürüb daşla qırda çarı. Elə bildim deyəcək olmayacaq. Təzə olmayacaq qayıt vəsə oyun qutardı. Ha, burada bir nəsə var. Vincent kimi elə bu bağlıdır. Təsadən qırırsan polis arxada durur gözlə. Çay içirlər, pat sopqada. Gözlə eyni anda 1, 2, Gözlə. 1, 3, 2, 1. Hop. Oh. Sol seçim, sağ seçim. Mən sola girdim. Mən sağa. Işıq yoxdur, ikimiz də eyni yerə getməliyik. Ay, ay, gözüm çıxdı, tap məni, ay. Haradayam? Gəl, xeyr, arxan. Işıq gör, arxan vurur, kör bilə. Sağ ol. Aya A üçün sola getmək lazımdır, deməli, sola getməliyik. Aya getməliyik, ay, qaldım qaranlıqda. Nə deyir, aya getməliyik deyir. Nağdır A areyasına bağlıdır, sağa getmək olur. Xeyr, sən... Yox, oyun söz dedik, A sahəsinə getməliyik. Yox, heç nə. Bab, yol yoxdur. Hadi gözlə labirint kimi yerdir. Gəl bura, gəl bura, gəl bura. Nə labirint? Sağla sol var və yoxdur çıxış. Tapdım çıxış, gəl. Ha, gəl, burada. Gəl bura, yanıma gəl. Hardasan? Yanıma gəl.
Ha gördüm. Ha. Gördün mü? Ha burada gel. Ha. Ha çıktı ya. Nerede? Shit. Ay bile bile. Ahranik yukarıda gel. Ahrana yukarıda dedin, sustum ki birden eşitler bizi. Kömeyle bozduk. Aha. Bu Said Tekisi deyil, sevimli momentlerle. Burada əsr kişi oynadı da. Başlayacak kişi ki, kişiler birbirine kömeylemeli. Fuck. Çok yukarı değildim. Ve yukarı çıkmak için işin yoktu. Hə, əlini ver deyir. Nə üçün? Əlini mənə bəs dərəcə. Kim öz adamını tərcümə eləyir? Yadımdan çıxır, məndən mi hansı danışır? Ağzını da görmür ağızlarını poxunların. Səslərindən tanım. Tanımıram, sən öz səslərindən tanımıram. Alınmayacaq deyir, əl rahatlaş. Çox yuxarıda etdim. Əşi, mən həmişə uşaq vaxt edirdim o. Deyirsən, xiyar. Ay, ay da. What the? Eyni anda eləməliyik, yoxsa poğa çıxır. Xiyar, ha, səni gözləməliyəm. Elə, elə, elə. Səhv elədim, səhv elədim, səhv elədim. Səhv elə. Aha. Elə. Hop. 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 Bir yerdə? Hop. Ha, yox, sırayla aşağıdakı sən elə. Hop. Ha, yox, yox, yox. Düz elə. Düzdür. O, nə yiyirsən? Sakitləş, qabağa qaçmamalıyam. Davay. Ay yox, səhv elədim. Elə. Sevmirəm də it tekstı da belə vaxtında ay. Vurmaq söhbət olanda. Elə də elə. Elə. İndi mən eləyirəm. Səhv elədim yenə. Elə. Elə. Bir yerdə bassaq ən zorudur. Niyə məndən bir yerdə basmasa xeyr? Bu da elə bir yerdə. Elə danışırsan, elə bir yanımda oturmuşsan, mən də gözləyirəm də sənin əlinə baxıram da indi səhv elədim. Elə, bax görsən bax niyə mən yuxarıdayam? Bir dəfə basdım. Çünki səhv basdım, tez basdım. Sən 90 niyə vozduqsan? Bilmirəm. What I'm doing with my life. Sonunda deyim. Hündürlükdən qorxsan. Qorxursan. Məsələn, sən mənlə deyil. Yaxşı olardı, deyil şey, açar. Açarı kömək eləyərdi. Açar götürə biləcək... Hə, sən deyil. Mənim, açar götürə biləcək yerlər Masters qoydu. Ama Masters qoydu, acıbəcə... Emalatxana. Emalatxana da işlə. Və eyni cürdə aşağı düşməli indi. Uşaqlıqdan... Təəssüf ki, yox. Bacarıqdan qalmıyor ki, deyil, yox, deyil. İçin əzibir. Nə gülürsən amıq? Qəşə zarafat. Bura zarafat deyildi, həyatı mıydı? Qıcıq ol lan, miyə sənin burnuna? Özda burnun yekədə gözlərin balaca görünür bax. Mən də sənin bankir çaqqalını. Real həyatda deyirəm, bu gözlərin balaca. Sən bankir. Məncə burada saxlaya bilərik bölümü. Məncə də. Uşaqlar, ümid eləyirəm çox güldünüz. Çox qəşə fan oldu sizə. Biz oyunun içinə pox qoyuruq da xəbərim var yani. Tərcümə eləmirik. Özümüz üçün gülürük. Oyunu başa düşürük, oyunu bəyənirik ya siz odur. Co-op oyundu, nə gözləyib? Video olmasa belə oynayacaqdı xiyar. Co-op oyunu yox, Murad, sənlə mən oynayırıq, onu yer elədi. Deməli, müraciət eləyin. Müraciət eləyin, Lüboy ciddi oyunun içinə pox qoya bilərik. Co-op oyunu olmaq şərti ilə. Bu opsiyon belə uşaqlar. Növbəti bölümlərdə görüşərik. Sağ olun, sağalmat qalın. Hələlik. Məndən bir qulluq. Sağ olun. Bir səhv söhbət nədir, Mark?